Çapraz vursaq, AC bərabərdir B kvadrat. Bizə verilən 2A kvadrat, üstəgəl B kvadrat, bölünsün 2B kvadrat, üstəgəl C kvadrat. Və harada B kvadratı görürüksə, yerinə AC yazırıq. AC əvəzləməsi etdik, baxın. Surətdə mötərizə xaricinə A, məxrəcdən isə C çıxacaq. İxtisarlarımızı aparsaq, geriyə A böl C, B variantı qalacaq. 16 nömrəli sual, rahat sualdır. 24,75-də 9 ədədini onluq kəsir şəklində göstərin. Əvvəlcə nə edərik? İxtisar. 3-ə ixtisar aparsaq 25-də 3, bu isə 25,12%, yəni 25,12% A variantı olacaq. 240 qram qənd və 360 qram sudan hazırlanmış şirənin tərkibində neçə faiz qənd var? Bilirik ki, necə yazırıq? Duz bölünsün məhlul, vurulsun 100%-dən istifadə edəcəyik. Bu dəfə qəndimiz vardır. 240 qram qəndimiz var. Məhlulumuz isə bunların cəmidir. Vurulsun 100%. 240 bölünsün 600 vurulsun 100. Bu isə bizə 40% cavabını verir. B variantı. 18 nömrəli.